Bugünkü dərsimiz atalar sözləridir. Kim, vətən, torpaq, el, oba haqqında atalar sözləri deyə bilər. Buyur Bayram. Vətənin tüstüsü də şirindir. El igidlərlə tanınar. Bu dünyada şirin şey bir anadır, bir vətən. Dünyada vətəndən əziz nə var? Torpaq borclu qalmaz. Vətən elin evin dayağıdır. El şey. İncik bölər adı qalmar. Ana kimi dost olmaz, vətən kimi diyar. Torpaqla oynayan az qalmaz. Vətənə gəldim, imala gəldim. Gəzməyə gəldim, ölsə ölməyə vətən yaxşı. Dünyada vətəndə əziz nə var? El bir olsa basılmaz. Gəzməyə gəldim, şu ölməyə vətən. Elin üzündə olsa düşməni daha çəkir. Torpaq həmişə öz qalmaz. Gümbəti görməyən adam vətənin gəldiyini bilməz. Yurtsuz yaşamaq olur, vətənsiz yaşamaq. Sular hərəkətlidir, torpaq bərəkətlidir. Zülfünden şirin düşer, Ferhat Kaya çapandan, yadına şirin düşer.